Paytaxtın nəqliyyat sistemində istifadə olunan Bakı kartın balansını bu ilin sonuna qədər internetlə artırmaq mümkün olacaq. Bu barədə Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev məlumat verib. Onun sözlərinə görə, hazırda bu istiqamətlə iş aparılır. Bakı Nəqliyyat Agentliyinin rəsmisi kartlara pul yükləmək üçün şəhərdə quraşdırılmış terminalların işləməməsi barədə deyilənlərə də münasibət bildirib. Bu günə qədər həmin terminalların heç biri sıradan çıxmayıb. Yalnız ara-sıra texniki problemlər yaşanır. Dərhal əraziyə baxış keçirilir və həmin problemlər aradan qaldırılır. Hazırda Bakı metropoliteni stansiyalarında 148, avtobus dayanacaqlarında isə 50-dən çox Bakı kart terminalı var. Bu terminallardan gün ərzində 100 mindən çox insan istifadə edir. Elə adamlar var ki, bir gündə 20 dəfədən çox yükləmə həyata keçirir.